Salam mənim əziz izləyicilərim. Sizi bu dəfə Şuşadan salamlayıram. Şuşada artıq 5-ci Qarı Bülbül Festivalı keçirilir. Folklor Festivalı. İşğal zamanı keçirilmirdi, amma indi artıq 2-ci dəfədir. Keçən illər suçlar olsun ki, dəvətdən yararlana bilmədim müəyyən səbəblərdən. Bu il isə gəldim. Səfərdən gəldim, səhər tezdən və dərhal getdim, gəldim Şuşaya. Bu arxanda gördüyünüz Xarı Bülbül otelidir. Bu Sovet dönəmində burada pansionat var idi. Pansionat deyirdilər ona. Yani uşaqlıqda burada olmuşdum valideynlərimlə. İndi bugün festivalın ikinci günüdür. Kiçik səhnə deyilən yer var. Böyük səhnə Cıdır düzü sayılır. Kiçik səhnə Cıdır Hacıbəyev bağı. Bugün orada ikinci gündür. Gedin birinci hissəsinə baxacağım. Sonra inşallah ki, qayıdacağım Bakıya. Gedək bir yerdə festivala. Gedək festivala, amma piyada gedək. Piyada gedək, görək. Mən keçən il olmuşdum burada. Çox maraqlıdır mənə, hansı dəyişikliklər olub Şuşada. Gedə bir yerdə baxaq. Bu hosteldir, hostel. Həm də ki, elə bil ki, qərargah kimidir bura. Burada keçirilən tədbirlər zamanı orada mətbəx var, yeməkxana var, dincəlmək üçün otaqlar var və s. və ilaxır. Və gecələmək var, personal çox vaxtı burada qalır. Düz bu Qarı Bülbül oteli ilə yan-bayandılar. Bu irəlidə gördüyünüz o sarı maşınlar var, sarı kranşteynlər. O tikintidir, orada otel tikiləcək, böyük bir otel tikiləcək. Artıq patlavalı qazılıb. Və görsəniz ki, zırıltı bir şey olacaq, çünki istirəm ifadəmə görə. Çünki katlavan böyükdür, kran quraşdırılır. Yəni, əsuslar layihə ilə tanış deyiləm, amma maraqlanaram. Orada erməni kilsəsi, restorasiya işləri gedir. Baxmayaraq ki, bizi nədəsə iddiam edirlər, amma gördüyünüz kimi hökumət dövlət pul buraxır ki, tarixi abidə, Azərbaycan torpağında olan bu tarixi abidə daha da gözəl olsun. Yəni biz toleraldıq. Biz istəyəni biz də hörmətini etməyə hazırıq. Bax, bu hostel buradan aşağıdan görsənir. İndi bu küçə ilə aşağı gedəndə bu yol gedir, düşür, gedir Qarabağ otelə. Şuşanın digər otelidir. Xarı Bülbüldən fərqli olaraq bilmirəm, buradan görsənir o hündür, qırmızı damlı. O Qarabağ otelidir, hündür mərtəbəlidir. Bu küçədə isə görürsünüz burada bizim əsgərlərimiz öz qeydlərini ediblər. Doğma Qəbələ, Şəmkir və s. Salam Mürək. Salam Mürək. Gördün mü səs verir? Salam Mürək. Salam Mürək. Baba, göstərə bax. Görün necə oxuyur. Şuşanın gözəl vaxtıdır, gözəl. Şuşanın hər zamanı gözəldir, amma bahar əlbəttə ki, Şuşaya çox yaraşır. Şuşa da bahara çox yaraşır. O maşını görürsünüz, gedir. Düşürdüm, saxladı ki, o tərəfə gedirsinizsə aparım sizi. Mən
burada xeyirxahlıq, mehribançılıq hüküm sürür. Şurada hələ ki ictimai nəqliyyat yoxdur. Taksi yox, avtobus yox. Və ya gərək piyada gedəsən və yaxud da ki xidmət avtomobillə. Bu növbəti işıq stansiyasıdır. İşıq problemi yoxdur. Şuşada həll olunub, su problemi də yoxdur. İndi yax dediyim kimi kanalizasiya işləri görülür. Və görsənən o da ki geniş belə total bərpa işləri, yəni yaşayış fondunu nəzərdə tuturam. O işlər hələ ki başlanmayıb. Ayrı tarixi abidələr Heydər Əliyev fondu tərəfindən bərpa olunur, amma belə mən baxdı gördüyüm qədər ki belə deyirəm total o belə geniş miqyaslı işlərə başlanmayıb. Mən elə fikirləşirəm ki yəqin elə bu kommunikasiya işlərinə bağlıdır. Çünki bura işıq çəkmək, su çəkmək olar. Həqiqətən də böyük vaxt və vəsait tələb edirdi. Amma o ki burada tədbirlər keçirilir, bu çox yaxşıdır. Mən baxıram indi də bu festivala xaricdən gələnlər. Nə qədər çox gəlsə insan, nə qədər çox Şuşanın tarixini bilsə, nə qədər çox Azərbaycanın mədəni paytaxtı ilə yaxından tanış olsa, bir o qədər Azərbaycan üçün yaxşıdır. Bir o qədər bizim xeyrimizədir. Eyni zamanda turizmə dəstəkdir. Çünki mən biz tərif kimi deyil, obyektiv qıraqdan baxanda Şuşanın həqiqətən də turizm potensialı söz birləşməsi artıq banal səslənir. Amma turizm potensialı hədsizdir. Elə bura yaxınlaşanda uzaqdan ki görürsən hansı qalanın üstündə yerləşir şəhər, artıq sən onun nə qədər möcüzəli olduğunu anlayırsan. Ona görə mən şəxsən mən Şuşanın gələcəyinə çox-çox-çox inanırım, elə parlaq gələcəyinə. Yəni dünya turizm mərkəzlərindən biri olmağına həqiqətən inanıram. Ola bilsin o vaxtda mən daha qədər çox qocalam, amma bu gün gələcək, əminəm. Salam deyək. Bu küçənin adı nədir? Bu küçənin adı nədir? Küçədə, Aftabağda. Yox, bu küçənin adı. Sağ ol. Sağ ol. Xeyir olsun. Bax, belə avtobuslarla gətirirlər Qarabağa gələnləri. Rahat, konfortlu avtobuslar. Yay kafesi. Burada sovet vaxtı nə olub bilmirəm açığı. Maşın keçsin deyim. Bilmirəm nə binası olub burada. Hansısa idarə, təşkilat bilmirəm. Amma burada belə təsirli kəlamlar var. Rus dilində yazılıb. Я за неё возьму вину, я за неё начну войну, я за неё пойду ко дну, я за маму говорю. Bu bizim əskərlərdən kimsə bax belə təsirli sözlər yazıb. Gözəl Şuşa, dağları görürsünüz. Fantastikdir. Bax, bunun arxasında indi qabağa gedəcəyik, çıxacaq o meydana. Sağda otel, solda icra hakimiyyəti. Bax, bu da həmin o meydan. Burada Şuşanın hakimiyyəti oturacaq. Burada isə Qarabağ otelidir. Burada isə o həmin məşhur büstlər,
varoğullar tarafından güllelenmiş Zühr Hacıbəyov, Zühr Hacıbəyli. Xurşud Vanu Natavan ve elbette ki Şuşa rəmzlərindən biri Nahi Bülbül. Buradan aşağı düşəndə gedib çıxırsa o qala var, üstündə Şuşa yazılıb. Bax, yol ora gedib düşür və orada kiçik səhnə yerləşir. Gedək. Meydandan yol gəlir Çırbaq bulağın yanından keçir. Gəlir bura və orada həmən o hamı səlf etdiyi mən qarışıq həmin o yazıya gedir çıxır. Kiçik səhnədir. Festivalın ikinci günüdür. Burada çıxışlar olacaq. Bu səhnə arxasıdır. Salam. Çox sağ olun, təşəkkürlər, xeyirli olsun. O isə Zühr Hacıbəyovun heykəlidir. Hoş gördük sizi. Alqışlarınız ilhamlandırdı bizi. Bir daha hər birinizi salamlayırıq və Bakıdan gələn, dünyanın bir çox ölkələrindən gələn qonaqlarımızı da salamlayırıq. Welcome to Azərbaycan, welcome to Şuşa deyirik sizə. Hoş gəlmişsiniz bizim mədəniyyət paytaxtımız olan Türk dünyasının mədəniyyət paytaxtı və bu günlərdə bütün dünyanın mədəniyyət paytaxtına çevrilən Şuşada sizin hər birinizi xoş gördük. Bu qədər. Sizə çatdırdığım bu qədər, bacardığım qədər Şuşa və festival haqda bir iki kəlmə də olsa danışdım. Çünki bilirəm ki, hər birimiz Şuşa haqda danışanda hər bir sözə möhtəcəyik, hər bir görüntüyə, hər bir şəkilə, videoya səbirsizliklə gözləyirik. Çıxdım indi oradan kiçik səhnədən üzü yuxarı qalxıram, üzrlü sənə təngi nəfəs oluram. Gedirəm, birazdan çıxacam Bakıya. Nə deyim, Şuşada gördükləri məni fərəhləndirir. Yəni, dediyim kimi, görsənir ki, belə, Şuşa inanılmaz dərəcədə böyük diqqət göstərilir və inanılmaz dərəcədə sevgi var. Bütün xalqın sevgisi, Şuşaya olan sevgisi hiss olunur burada. Festival yaxşı keçir, mən bura baxıram. Eşq olsun gənclərə, könüllülər işləyirlər, Mədəniyyət Nazirliyindən, İdarəlik Fondundan çox gözəl təşkil olunub. Birinci gün dünən açılış vaxtı yağış müəyyən qədər bir diskomfort yaratdısa, amma bütövlükdə bu festival abu havasına təsir göstərə bilmədi. Bugün isə gün çıxıb və başqa cür belə festival yeni rənglər alıb. Bu qədər. Sağ olun, festivala uğurlar arzulayıram.
gelen görüşleridir.